rəsm nikah aparmadın? O nikah soba idi, nişanlı vaxtı. Mərziyə də qoy keçir. Evli olmayacaqdı ki, yox, soba... nişanlı vaxtı deyirəm, Mamul müəllim. Biz zəng elədik, mərziyə göndər də, ha? Göndərmir rayona. Qoy zəskirliyə. Dedi, qaskandı oğlana, yəni sobaya qızı ora göndərmir. Göndərmədi, mərziyə qoy eşitim. Başa düşmədimi? Bəz anasına denəndə, qızın anasına zəng elədin. Dedi, göndər qızı, göndər qoy zəskirliyə. O bil, yox, bildimi? Yaxşı, eyb yox, göndərmədi də, nişanlı vaxtıdır, hərənin bir adəti var. Bu toy olanda, toyda 4 il bir yerdə yaşayıblar ən azı. Bunu niyə aparıb bir dəfə rəsmi nikaha keçsinlər? 3 ay, 4 ay, 5 ay evdə anası gildə qalsa hansı kişi onu zəskirlər? Hansı kişi? Qız tez-tez qaçıb anası gilə gedir. Gəlir də, gedir, gəlir, gedir, gəlir. Onu hansı kişi umud, yəqin baxır da. Etibar olmuyor da. Vaxtı da. Yox, ay gözəl ana, bu qızı gətirmisən. Ən azı gələndə bir il bu adam normal oturub evində. Yox, yox, normalda oturmadı. Bir il oturub, sonradan gedib gəlir. Yox, yox, duranda and olsun amı. Yaxşı, 5 ay. İndi sənə bir sual verim. O sümqətdə 2 ay qaldı xalası ilə. Bəs xalası ilə niyə? İndi qulaq asla bir gör nə deyirəm. Bu 5 ay ki bir yerdə qaldı. İndi bir ana olaraq, bir qaynana olaraq bu özü ümid də gərək düşünməli idi ki, bu mənim həyat yoldaşımda rəsmi nikahım olsun, 5 ayın içində olsun, 6 ay olsun da. Siz bu illər ərzində, 4 il ərzində bunu etməməklə, o da bir təkan verir. Kiçik-kiçik, mən o gün dedim, ümidi deyirsiniz, ölmə sürükləyən sürmədi iddianız belədir. Mən də deyirəm, hər iki ailədir. Hər iki ailədir. Həm siz, həm onlar. Bəlkə də normal bir axsaqqallıq edən olsaydı, normal bir prinsipləri kənara qoysaydı. İndiki axsaqqallar, elə bil ki, bir kəlmə deyəndə ki, ay sürmə, başıma dönüm, bu sözü işlətməkdən ötürü elə bilirlər dünya... Bir dəqiqədən, mən danışanda inanında danışmayaq. Bu sözü işlədəndə elə bilirlər ki, bunlar üçün böyük bir təhqirdir. Amma daha axsaqqal var, yəni bura adamlar gəlib deyirəm, heç bir gedərdin, gətirərdin, bu oğlun ölməzdi, olub gəncəm misalı çəkirəm mən. Deyə, yox, mən gedib o iki uşağın, əri də yoxdur, qudaya mən nə yalvaracaq? Əri yox idi, inci məsələ Seymur bəy. Əri yox idi, niyə onun qızını alırdın? İndi almışsan, sığışdırmırlar. Eynən də burada baş verib. Nə onlar konfliktə gəliblər, nə bunlar gəliblər. Buyurun. Kompromisə. Məsələ burasında siz bir yerdə dediniz ki, barışmaq, indi də deyirsiniz, barışmaq istəyirlər. Bu ailə əvvəlindən özülü bir növrəsi düz qurulmayıb. Bir halda ki, gəlin elə evdə bir söz söhbət olanda qaçıb gedib, nə bilim, ana gilə, indi deyirsiniz, Sumqayıta, Lerikdən durub gedib Sumqayıta, xala gilə, 2 ay orada qalıb, nə bilim, 15 gün orada qalıb, gəlib 3 gün burada qalıb, tezdən qaçıb gedib, burada ailədən söhbət gedə bilməzdi. Tək bu hala aid eləmirəm, ümumiyyətlə aid eləyirəm, gəlin bir dəfə uzaqbaşı çıxıb, küsüb çıxıb gedə bilər. Ortada anlaşılmamazlıq aradan götürürlər, uzağı ikinci dəfə, üçüncü dəfə o gəlini qəbul eləməkdir.